Hal-hazırda Mərdəkan qəsəbəsindir. Burada 57 sotluq var. 57 sotluq hal-hazırda çıxıb satışa. İnşallah satışa çıxıb. Görürsünüz, ağaclıq, meşə, qəşəng havası sərin. Deməli, Duzçörək restoranından düzdür torbağa içəri 700-800 metrə məsafədə. İndi gələndə özüm düşdüm yolla. 700-800 metrə məsafədə. Duzçörək restoranından üzbəyüz 100-800 metrə. Çox gözəl bir torpaqdır, ağaclıq, görürsünüz, hər tərəfi ağaclardır, bizim ağacları, yəni meyvi ağaclar da var, nar ağacları, içərisində belə köhnə tikililər də var, amma onları çıxaraq lazım olan yerdə polunu bölmək olar, 2-25 olar, məsəl üçün, çox görürsünüz, meyvi ağaclar, nar ağaclar, narlar, yəni çox gözəl bir yerdir, baxın. Bax belə ağacları, meyvə ağacları var. Görürsünüz. Hamısı demək olar ki, əgər burada torpaq qumsaldır, qəşəngdir. Hər bir şey ağacdır. Meşə, meşə. Gəzirəm buranı, görürsünüz. Meşə. Bütün hava bax. Ağacdır. Deməli deyirəm 57 sotdur. Sənəd 50 sotu kupçadır, 7 sotu bələdiyədir, o da problemdir, o böləndə yola düşəcək yəqin ki. Bax belə, düz, indi mən çıxıb yuxarıdan panorama da çəkəcəm, sizə göstərəcəm. Şirin sud da? Yox, 2 dənə quyumuz var, biri burdadır. Həyətdə 2 dənə quyumuz. Yanmadan su vururlar. Şirin sud orada var, problem yoxdur, onu çəkmək. Buradan başlayır həyat, bu zabonun dibi ilə. Ay, bildim qardaş. Şirin sud bağban dibi, şirin divanın dibindədir. Şirin sud orada, onun da. Bu yanlar.